Əziz gənclər və ruhu gənc olanlar, MAQ-ın yeni buraxılışında hər birinizi xoş gördük. Biz qərarı aldıq ki, bu günümüzü Azərbaycan Dövlət Film Fondunda keçirək. Amma ondan öncə Azərbaycan Dövlət Film Fonduna kiçik ekskursiya edəcəyik. Xalatın yaşıl üzündə gümüş balıq, qırmızı üzündə isə qızıl balıq var. Sehirli qüvvə də elə bu balıqlardadır. Çitrakuta, çitrakuta, işvara. Çitrakuda? Yox, əşi. Çitrakuta, çitrakuta, işvara. Çitrakuda, çitrakuda, işvara. Ayravana, ayravana, çandrika. Ayravana, ayravana, çandrika. Müsahibim Azərbaycan Dövlət Film Fondunun direktoru Cəmil Quliyevdir. Xoş gördük Cəmil bəy. Xoş gününüz olsun. Gəlin ilk olaraq söhbətimizə keçmiş Azərbaycan kinolarından və gənclik mövzusundan danışaq. Buyurun. Bilirsiniz, Azərbaycan kino tarixi artıq 126 ildir yaşayır və bu illər ərzində Azərbaycan kinosu çox şərəfli bir yol keçib. Və təbii ki, Sovetlər dövründə, yəni 90-cı ilə qədər Azərbaycan kinosunda 300-dən çox bədii film çəkilib. Sonraki dövrlər, müstəqillik dövrlərdə də bu filmlər çəkilib. Düzdür, az sayda, amma çəkilib. Və təbii ki, burada gənclik də təmsil olunub bu filmlərdə. Yəni, əgər Sovetlər dövründə gənclik müəyyən Sovet ideologiyasının daşıyıcısı idi və filmlərdə qəhrəmanlar həmin o ideologiyanı təmsil edildi. Amma buna baxmayaraq, elə filmlər vardı ki, orada Azərbaycan gəncləri çox müstəqil idilər və öz fikirlərini irəli sürürdülər. Məsəl üçün, istər götürsək 7 oğul istərən filmini, istər götürsək Axırıncı Aşırın filmini, o filmdə də gənc qəhrəmanlar var, onlar tamam başqa düşüncədədirlər. Düzdür, onlar Sovet o ideologiyasının müəyyən tərkib hissəsi kimi o filmdə çıxış edirlər, amma onların fikirləri müstəqildir, onların fikirləri tamam azaddır və ona görə də həmin o filmlər tamaşaçılar tərəfindən sevilir, qəbul olunur. Və qeyd eləmək istəyirəm ki, o dövrdə uşaq gənclər üçün də filmlər çox çəkilirdi. Və bizim mərhum kino rejissorlarımız Tofiq İsmayılovun, Gülbəniz xanım Əzimzadənin, Əli Səttar Atəkişiyevin filmləri vardı, uşaq filmləri onlar çəkirdilər və Ənvər Əbluçu burada qeyd eləmək istəyirəm. Yəni, həmişə Azərbaycan kinosu gənclərə diqqət yetirir və müstəqillik dövründən sonra da bizim filmlər çəkilib, Qarabağ mövzusunda çoxlu filmlərimiz çəkilib. Orada da gənclər ön plandadılar. Həm Fəryad filmi, həm Ağatlı Oğlan filmi, həm Dolu filmi və başqa filmlərdə də bu mövzu gənclər əsas qəhrəmanlardır. Əslində, gənclərdə belə bir düşüncə var ki, hər hansısa bir filmə və yaxud da kinoya baxıramsa, buradan hər hansısa bir yeni məlumat əldə etməliyəm. Bəs sizcə gənclər illər əvvəl çəkilmiş Azərbaycan filmlərinə niyə baxmalıdırlar? Bilirsiniz, çox məşhur Fransa kinoşunası Bazenin belə bir fikri var ki, hər bir film, hər bir kino, lent, bu o konservləşmiş bir zamandır. Yəni ki, o qutunu açırsan, o lenti aparata qoşursan və həmin o zaman ekranda əks olunur. Və əgər gənclər İstəyirlər öz tarixini öyrənsinlər, öz keçmişini öyrənsinlər, öz mədəni irsini öyrənsinlər. Onlar o filmlərə baxmalıdırlar, oradan bir çox şeyləri onlar götürə bilər. Çünki o artıq ötən dövrün vacib, lazımlı informasiyasıdır.
Düzdür, o informasiya müəyyən ideologiyanın təsiri altında da çəkilə bilər. Məsəl üçün, məşhur Fransa sinematikasının yaradıcısı Langlois deyirdi ki, hər bir filmə zamanın prizmasından baxmaq lazım. Çünki hər bir film müəyyən bir tarixi zamanda, tarixi bir dövrdə çəkilir. Və onun, o tarixi dövrün o filmə öz təsiri olur. O, istər-istəməz bu olmalıdır. Və təbii ki, o filmdə artıq o tarixi dövr öz əksini tapır. Və bu nöqtəyi nəzərdən də, tarixi nöqtəyi nəzərdən də artıq bizim zamanı ötmüş filmlərə baxmağa dəyər. Və onlar bizim milli mədəniyyətimizin tərkib hissəsi kimi həm qorunmalıdır, həm saxlanmalıdır. Bu bizim mədəni hissimizdir. Zaman keçdikcə əlbəttə ki, Azərbaycan filmi də kinosunda inkişaf edir. Bəs siz necə keçmiş, yəni illər əvvəl çəkilmiş Azərbaycan filmləri ilə indiki filmlər arasında hansı fərqləri görürsünüz? Sizlərdən biraz da bundan danışın. Bilirsiniz, məsələ burasındadır ki, o dövrdəki filmlər tamam başqa bir tarixi dövrdə çəkilib. Və orada mən bayaq da qeyd elədim, ideologiyanın təsiri olub, sovet ideologiyasının. Amma buna baxmayaraq, o filmlərdə yüksək təsvir mədəniyyəti var. Yüksək profesionalizm var. O, baxın da, görün necə görkəmli rejissorlar o filmləri çəkib. Məsəl üçün, Səməd Mərdanov Azərbaycanın ilk profesional kino rejissoru, Eisenstein'in tələbəsi, Hüseyin Seyidzadə bizim görkəmli rejissor, o da Eisenstein'in tələbəsi. Həsən Seyidbeyli, o da onun tələbəsi olub. Tofiq Tağızadə, bunlar hamısı görkəmli rejissor. Rasim Ocaqov, Eldar Quliyev. Burada mən qeyd eləmək istəyirəm. Həbib İsmailovun filmləri, bunun çox uşaqlar bu günləri, yəni tamaşaçılar baxırlar. Ögey anadır, böyük dayaqdır. Yəni bu filmlərin hamısı tarixi bir dövrü özündə əks etdirir və profesional filmlərdir. Və təsəvvür edin, onların çəkiliş üsulunu bugünkü üsullarla, bugünkü metodlarla müqayisə etmək mümkün deyil. Məsəl üçün, o dövrdə bir kadrı çəkmək üçün 350-360 kiloqramlıq kamera onu çəkirdi. Təsəvvür edirsiniz. Məsəl üçün, müəyyən bir hərəkəti almaq üçün kamera vasitəsilə rejissor qurulurdu, müxtəlif qurğular qurulurdu. Yəni, çox çətinliklə meydana gəlirdi bu çəkilişlər. Amma bu günləri müasir texnologiyalar, kompüter qrafikası, bütün bunlar hamısı daha da görüntünü daha da zənginləşdirir. Bugün audiovizual o görüntü ekranda olan çox zəngindir. Məsəl üçün, hamı görüb bu filmi, Dəli Kür filmini. Birinci onun səhnəsi məşhur bizim xalq artisti Gülağa Məmmədovun mahnısı ilə başlayır. Bəstəkar Cahangir Cahangirovun. Orada vertolyot çəkilişləri var. O vertolyotla çəkilib. O zaman dronlar yox idi. Amma bu günləri onun üçün heç vertolyot lazım deyildi. Onun üçün çox drone vardı və onunla da çəkərdilər. Bəlkə də daha keyfiyyətli, daha təsirli alınardı. Yəni, dövr idi. Amma buna baxmayaraq, o sənətkarlar çox böyük fədakarlıq göstərib. Çox böyük yaradıcılıq axtarışları ediblər. O imkansızlıq, çətinlik şəraitində həm texniki baxımdan kasadlıq olub, həm müəyyən ideologiyanın təsiri olub filmlərə. Onlar amma o sənət əsərlərini yarada biliblər. Bu gün isə təbii ki, müasir filmlər daha baxımlıdır, daha vizual nöqtəyi nəzərdən zəngindir. Amma məsəl üçün aktyor nöqtəyi nəzərindən, bədii tərəfdən o filmlərdə müəyyən qədər çatışmamazlıqlar var. Söhbətimizin sonunda isə mən sizdən həm gənclərimizə məsləhətlərinizi istəyərdim ki, keçmişdə çəkilən filmlərimizə həm baxsınlar, eləcə də kino sahəsində uğurlu rejissor olmaq üçün nə etməlidirlər, bunları sizdən işləyək. Bilirsiniz, uğurlu rejissor olmaq üçün təbii ki, mütahilə etmək lazımdır. Və bilirsiniz, bəzən gənclər fikirləşir ki, internet vasitəsilə aldığı informasiya, məlumat kifayətdir. Bu belə deyil. Mən hesab edirəm ki, bəlkə də mən bir qədər konservativ insanam, mən belə hesab edirəm ki, kitab mədəniyyəti o heç vaxt
necə deyərlər, unudulmayacaq. Kitab oxumaq, məsəl üçün, məşhur alim Viktor Shklovski deyirdi ki, kitab oxumaq bu böyük əməkdir. Bu doğrudur belə, çünki insan kitabı oxuyur, mütahilə edir, düşünür, fikirləşir, zənginləşir, daxilən mənəvi nöqtəyi nəzərdən varlanır, qüdrətlənir və bunu heç bir internet əvəz eləyə bilməyəcək. O texnologiyalar, o rəqəmsal məsələlər, onlar onu əvəz eləyə bilməyəcək. Çünki kitab tamam başa deyir. Ümumiyyətlə, kitab belə bir şeydir ki, onun nəşriyyat poliqrafiyası, nəfis şəkildə nəşr olunması, onun quruluşu və təbii ki, onun daxilində olan o düşüncələr, fikirlər, fəlsəfi mənalar bunlar çox böyük əhəmiyyət kəsb edir. Və ona görə də burada mütahilənin çox böyük əhəmiyyəti var. Və rejissor olmaq üçün təbii ki, təsviri sənəti bilmək lazımdır. Çox gözəl. Baxmayaraq ki, bugünkü texnologiyalarda kompüter grafikası bir çox şeyi əvəz edir. İndi süni intellekt var və s. Amma bilirsiniz, insan İnsan olaraq qalır, onu heç bir intellekt əvəz eləyə bilməz. İnsanın bəşəriyyətə verdiyi o tövhələr, onlar əvəz olunmazdır. Və ona görə də mən belə hesab edirəm ki, mütahilə etmək lazımdır, zənginləşdirmək lazımdır. Çünki bilirsiniz, ədəbiyyatda, dünya ədəbiyyatında elə əsərlər var ki, onlar bu gündə tam şəkildə kəşf olunmayıb, tam şəkildə öyrənilməyib və böyük bir yer kürəsidir, sayı hesabı olmayan ölkələrdir və bu hər bir ölkənin çox maraqlı ədəbiyyatı olub və bunları hamısını öyrənmək, onun təsviri sənəti, ümumiyyətlə musiqisi və s. Bunlar vacib məsələlərdir və mən musiqini elə belə demədim, musiqinin özünü də öyrənmək, musiqini bilmək, düşünmək, yəni burada ağır rockdan getmir söhbət, burada məsəl üçün şov musiqisindən getmir, yəni klasik musiqisindən, klasik musiqinin özü müəyyən qədər insanda zövq formalaşdırır. Bu çox vacib məsələdir. Bu qədər. Maraqlı söhbətimizin sizə təşəkkür edirəm, çox sağ olun. Siz də sağ olun. Daxil olarkən bizə elə ilk mərtəbədə təchizatlar, texnikalar qarşılayır ki, bu texnikalar haqda ətraflı məlumatı bizə Rəşad bəy verəcək. Buyurun, Rəşad bəy. Qeyd edeyim ki, Azərbaycan Dövlət Film Fondunun bütün mərtəbələrində raritet kino texnikaları var və bunlar artıq istismar müddəti başa çatıb və artıq muzey eksponatı kimi istifadə olunur. Bunlar müxtəlif növ səs yazma avadanlıqları, kino proyektorlar, video kameralar, işıq texnikalarıdır. Bura Azərbaycan Dövlət Film Fondunun Artifaktlar Muzeyidir və bu muzeydə də bir çox Azərbaycan kinematografçılarının şəxsi arxivlərinə daxil olan müəyyən eksponatlar, müəyyən sənədlər burada qorunub saxlanılır. Həmin şəxslər kimlərdir, Rəşad bəy? Burada Azərbaycan kinosunun təşəkkül tapmasında, inkişafında çox böyük xidmətləri olan Səməd Mərdanovun, Mikayılovun, Muxtar Dadaşovun, bir çox kinematografçıların şəxsi arxiv fonduna daxil olan materiallar var. Bax, görürsünüz, Azərbaycanın ilk qadın kino rejissoru Qəmər Salamzadənin şəxsi əşyalarıdır bunlar. Bunlar çox qiymətli kitablardır, özünün şəxsi əşyalarıdır. Qəmər xanım Şərqdə ilk qadın kino rejissoru olub və Azərbaycanın tanınmış simalarından biri Əliqulu Qəmküsarın qızıdır. Ümumiyyətlə,
Dövlət Film Fondunda qorunub saxlanılan ən əsas raritet kinotexnikalarından biri bu gördüyümüz kino kameradır. Fransanın Debris şirkəti tərəfindən 1910-cu ildə istehsal olunmuş bu kamera ilə demək olar ki, Azərbaycanın bütün səssiz filmləri çəkilir. Bizim bu muzeyimizdə qorunan ən maraqlı eksponatlarımızdan biri Sehirli Xalat filmindəki məşhur Sehirli Xalatdır. Hətta bu Sehirli Xalata görə bizə ayrıca ziyarətə gələnlər olur. Məktəblərdən xüsusilə müraciətlər edirlər ki, uşaqlara o Sehirli Xalatı göstərmək istəyirik və bilirsiniz ki, bu il Sehirli Xalat filminin 60 illik yubileyidir və bununla bağlı da tez-tez müraciətlər olur və gəlir bizim xalata baxmaq istəyirlər. Bura Azərbaycan Dövlət Film Fondunda filmlərin saxlanmağı üçün olan 18 boksdan biridir. Kino lenti tərkib etibarilə, kimyəvi tərkib etibarilə çox həssasdır. Həssas olduğu üçün də o xüsusi temperatur və rütubət rejimində qorunub saxlanılmalıdır. Bu rejimə əməl olunmağı üçün Dövlət Film Fondu tam olaraq texniki vasitələrlə təchiz olunubdur. Biz indi daxil oluruq, görürsünüz, bu daxil olduğumuz yer belə labirint formasındadır. Buyurun. Bu ona görə labirint formasındadır ki, hal-hazırda içəridə havanın temperaturu olduqca aşağıdır. Aşağı olduğu üçün birbaşa əgər biz lenti koridorda olan temperaturla eyniləşdirsək, ora çıxarsa kondensasiya olar, film tərliyər və sıradan çıxar. Ona görə boksdan film əvvəlcə çıxarılır, bir neçə saat qoyulur bu labirintin birinci hissəsinə, sonra bir neçə saat ikinci hissəsinə, üçüncü hissəsinə və həmin kino lenti koridordakı temperaturla adaptasiya olunur. Və nəticədə tədricən həmin temperatura gəlib çatdığı üçün tərləmə olmur və kino lenti öz keyfiyyətini itirmir. Buyurun, bu bokslardır, artıq bunlar film saxlanılan boksu da artıq. Bu bokslarda temperatur hal-hazırda 8 dərəcə göstərir, amma havada rütubət olmadığı üçün əslində isə bu 8 dərəcədən aşağı temperaturdur. Çünki bu temperatur filmlərin qorunub saxlanılması üçün, öz keyfiyyətini itirməməyinin təmin olunmağı üçün ideal temperaturdur. Gördünüz, biz qapını açdıq. Temperaturda cüzi də olsa bir dəyişiklik oldu. O avadanlıq işə düşdü və artıq o temperaturu mühitə uyğun özü tənzimləyir. Rəşad bəy, bəs maraqlıdır ki, gördüyümüz qutular niyə müxtəlif rəngdədirlər? Ona görə müxtəlif rənglədirlər ki, bunların lentlərin arasında fərq var. Gördüyünüz kimi qırmızı rəngdə var və tutaq ki, göy rəngdə var. Göy onların pozitivləridir, qırmızılar isə negativ nüsxələridir. Yəni, negativ onun ilkin materialıdır, ondan pozitiv nüsxələr çap olunur və bunlar arasında bu fərq var. Bu kino ki var, bu çox qəliz məsələdir. Həm qəlizdir, həm də ki vacib. Magilar, gördüyünüz otaqda gedən proses haqqında ətraflı məlumatı bizə Sevdə xanım verəcək. Sevdə xanım, maraqlıdır ki, bu filmlərin bərpası prosesi neçə müddətə ərsəyə gəlir? Bu filmləri biz bax, məsələn, bir filmdir, 8 dənə, ya 2 kopya olur, 2 nüfsə. Onları yoxluyuruq burada, rənglərini. Bax, dişlərində əgər zədələnibsə, bax, bizdə burada dişlərində zədələr də olur, belə bərpa edirik, açırıq burada skeletdə, manta, bax, burada bərpa edirik, yapışdırırıq. Bir də görürük köynə, bax, bu rəngi değişib, bax, hazırda filmin rəngi. Dəyişib filmin. Burada yoxluyuruq filmləri, məsələn, bir gündə. Yoxluyuruq, sonra ekranda baxırıq. Ki, görək, əyləsi necədir də, yaxşıdır bu ekranda. Səsinin, rənginin, cizgilərini, bax, burada görsənir cizgilərini. Yoxluyuruq.
baxırıq, nəyəsini düzəldirib, bərpa edirik. Dostlar, bu gün Azərbaycan kinosunun dünənindən və eləcə də bu günündən danışdıq. Bizdən isə bu günlük bu qədər. Siz isə sosial media hesablarımızdan bizi izləməyi və eləcə də maraqlı mövzu təkliflərinizi bizə yazmağı unutmayın. Sağ olun, gələn görüşlərə dək.